Bəli, bu gün Elvin Mustafayevin apellyasiya şikayətinə baxılırdı. Bizi izləyənlərə nəzərlərinə çatdırmaq istəyirəm ki, ötən ilin avqustunda kuryerlərə qarşı bir təqib başlamışdır. Bilirsiniz ki, Azərbaycan hakimiyyəti təkcə siyasilərlə məşğul deyil. Bu il necə taksi sürücüləri hədəfdədirsə, ötən ildə kuryerlər hədəfdə idi. Və o zaman Elvin Mustafayev və bir neçə nəfər fəal həmin kuryerlərin etiraz aksiyasını təşkil etmişdi. İşçi masası. Bax, həmin iş üzrə Elvin Mustafayev narkotika ilə şərlənib və çox təəssüf ki, bu gün onun apellyasiya işinə də baxılmadı. Daha doğrusu, əvvəlki o sifarişli qərar qüvvəsində qaldı. Mən xüsusi olaraq bizi izləyənlərin nəzərinə çatdırmaq istəyirəm ki, Elvin Mustafayevin başına gələnlər, kuryerlərin, işçi masasındakı fəal gənclərin başına gələnlər çox aydın şəkildə göstərir ki, bu gün Azərbaycandakı repressiv hakimiyyətin hədəfi bir çox bizim vətəndaşlarımızın əvvəllər güman elədiyi kimi yalnız siyasi fəallar, ictimai fəallar, azad mətbuat təmsilçiləri deyil. Ümumiyyətlə, bu ölkədə kim öz haqqını, hüququnu tələb eləyirsə, artıq o hakimiyyət üçün təhlükə mənbəyidir. Kim müstəqil şəkildə, hökumətin minnəti olmadan dolana bilirsə, artıq o hakimiyyət üçün təhlükə mənbəyidir. Kim təşkilatlanırsa, öz haqqını tələb eləyirsə, o artıq hakimiyyət üçün təhlükə mənbəyidir. Ona görə də necə bu il taksi sürücülərinə qarşı bir onları çörəkdən məhrum etmə əməliyyatı başladıblar, ötən ildə 10 min nəfərə qədər kuryerə qarşı bu əməliyyatı başlamışdılar. Elvin Mustafayev və digər gənclər həmin əməliyyatın qurbanlarıdır. Məhz işçi masasında kuryerlərin əmək hüquqlarını müdafiə elədiklərinə görə, onların pozulan digər hüquqlarını müdafiə elədiklərinə görə həmin gəncləri şərliyib, həbs ediblər. Ona görə də hər bir azərbaycanlı bilməlidir ki, bəli, bu gün Azərbaycanda hər bir vicdanlı, normal, alın təri ilə, halal zəhməti ilə dolanmaq istəyən insan üçün təhlükəli olan bir hakimiyyət formalaşıb. Bu hakimiyyətin hədəfi təkcə korrupsiyanı araşdıran jurnalistlər deyil, təkcə demokratiya və azad söz, azad seçki tələb eləyən vətəndaş cəmiyyəti deyil. Təkcə Azərbaycan hakimiyyətini tənqid eləyən müxalifət deyil. Hər bir vətəndaş hədəfdir. Əgər sən cəsarət eləyib, haqqını tələb eləyəcəksənsə, artıq bir gün sənin üçün də Elvin Mustafayevin başına gələnlər sənin də başına gələ bilər. Əgər bir gün haqqını tələb eləməkdən ötürü təşkilat quracaqsansə, həmkarlar ittifaqı yaratmaq fikrinə düşəcəksənsə, etiraz aksiyası keçirmək fikrinə düşəcəksənsə, növbə sənə də çata bilər. Bunu ona görə bizim hörmətli həmvətənlərin nəzərinə çatdırmaq istəyirəm ki, hər kəs bilməlidir ki, o vaxtı ilə bizim xalqımızın beyninə yeritməyə çalışdıqları mən siyasətə qarışmıram deməklə canımızı qurtarmaq şansımız yoxdur. Bu ölkədə yaşayırıqsa, hamımız üçün bu təhlükə var. Siyasətə qarışırsan qarış, qarışmırsan qarışma. İstəyirsən kuryer ol, istəyirsən taksi sürücüsü ol, istəyirsən hərbçi ol, istəyirsən işsiz ol, gənc ol, yaşlı ol, pensioner ol, əlil ol. Hər kim olursan ol, hüquqsuz ölkədə sənin hər gün şərlənmə şansın var. Hüquqsuz ölkədə növbəti qurban sən ola bilərsən. Ona görə də bu vəziyyətdə biz nə etməliyik? Bütün cəmiyyət olaraq günahsız yerə, qanunsuz, ədalətsiz şəkildə mühakimə olunan, şərlənən, sifarişlə həbs olunan bütün siyasi məhbuslara hamılıqla dayaq durmalıyıq. Baxın, siyasi mənsubiyyətindən asılı olmayaraq, onların yaşından, cinsindən, ideolojisindən asılı olmayaraq, hər bir qanunsuz həbs olunan insana sahib çıxmaq lazımdır. Bugün Azərbaycanı bu ağır sınaq məqamından ancaq bir mövqe xilas eləyə bilər. Hamımız birimiz üçün, birimiz hamımız üçün. Qətiyyən düşünməyin ki, mən filankəsi tanımıram. Qətiyyən düşünmürün ki, mən jurnalist deyiləm ki, yazanların qeydinə qalım. Mən müxalifətçi deyiləm ki, müxalifətçilik eləyənlərin qeydinə qalım. Mən kuryer deyiləm ki, kuryerin qeydinə qalım. Mən taksi sürücüsü deyiləm ki, taksi sürücülərinin qeydinə qalım. Sən azərbaycanlısansa, bu ölkədə baş verənlərin sənə də dəxli var. Ona görə də bugün ilk növbədə Azərbaycan xalqının əsas vəzifəsi qanunsuz olaraq sifarişlə həbs olunmuş bu 300 nəfər siyasi məhbusa dayaq olmaqdır. Bugünkü məhkəməyə diqqət göstərən hərinizə təşəkkür eləyirəm və bir daha vurğulayıram ki, kimin imkanı varsa siyasi mənsubiyyətini də, dünya görüş fərqliliklərini də, peşə fərqliliyindən əsas götürmədən kimin məhkəməsinə gələ bilirsinizsə gəlin, kimin haqqında müdafiə kampaniyasına qoşulursunuzsa qoşulun. Amma Azərbaycan xalqının susdurulmasına göz yummayın. Azərbaycan xalqının susdurulmasına biganə qalmayın. Sağ olun.
Məhkəmə prosesi necə keçdi? Bəs biraz görək. Məhkəmə prosesi vallahi o birlər olduğu kimi heç belə çox gülünc. Əvvəlcədən hazırlanmış. Elə bir ki, tamaşaya baxırsan məhkəmə iclaslarına girəndə. Belə də ki, Elvin Mustafayev mənim oğlumdur. Mən Elvin Mustafayev mənim oğlumdur. Elvin Mustafayev 9 ayda bizdən ayrılır. Heç nədən Şərbəni həbs olunu verdim, heç nədən. Elvin özün xalqı üçün, dövləti üçün canını verən oğullardan birədir. Onun heç vaxt narazılıq görmüşəm. Elə oğlum olduğuna görə fərq edirəm ki, mənim belə dürüst oğlum var. Məktəbdə bizə nə öyrədirlər? Dürüstlüyü, düzlüyü, mərhəməti. Haqqlının yanında olmağı öyrədirlər. Evdə də valideynlərimiz. Amma indi baxırsam məhkəmədə ancaq, heç dürüstlükdən söhbət gedə bilməz. Elvin şərləndiyi narkotiklə şərlənir, amma Elvinin heç vaxt narkotiklə əlaqəsi olmuyor. Heç vaxt. Nə satan olmuyor, nə çəkən olmuyor. Bunu mən yox, hamı bilir. Elə də ki, Elvin elə işlə məşğul olsaydı, mən özüm aparıb onu dövlətə təhvil verərdim. Onu mən özüm bilirəm. Bunu da hamı da bilir ki, mən xasiyyətim. Oğlum elə şeydə uzandı, oğlum çox mərhəmətli, sağlam düşüncəli insan deyilir, onun yaxını. Bizim gənclərin bu cür olması məni çox təəccübləndirir. Elə şəhərlərin də böhtan atılan gənclərin həbs olunması, valla nə dövlətimizə, nə də xalqımıza xeyir gətirən bir iş deyil. Ad-soyadınız necə oldu? Adınız Mustafa'yım. Birinci bar Mustafa'yım. Bir sual verim mənim baxarım sizə. Elvinin əvvəllər təziyyə təqib nəsə olmuşdu həbsindən saxalmasından öncə? Yəni, narkotikdən şərlənməsindən öncə nəsə bir, hər hansı bir iddiam olmuşdu ona qarşı? Yəni, təqib darılmışsınız sizə. Təqib, təziyyə, polis izlənməsi və s. Belə bir şey hiss edib sizlə bölüşmüşdü? Bilmiyorum. Olur deyəsin, hə, onu belə şeydir. Narkotikə görə yox, onu belə tənqidi fikirlərinə görə. Tənqidi fikirlərinə görə. Çox sağ olun.